Bismillahirrahmanirrahim. Salam, xoş gördük sizləri. Bu gecə həm də İmam Cəfər Sadiq əleyhissalamın şəhadət günüdür, şəhadət gecəsidir. Allah Teala bizi Əhl-i Beytdən ayırmasın, o Həzrətin şəfaətindən ayırmasın inşallah. Allah Teala onun şəfaətini axirətdə bizə nəsib eləsin, dünyada da o Həzrətin ziyarətini bizlərə nəsib eləsin. Bizim söhbətimiz Nəhcül Bəlağədən söhbətlər idi. İnşallah yenə də əziz və dəyərli ustadımız Hacı Əhliman o barədə inşallah söhbət açacaq. Hacı, buyurun. Bismillahirrahmanirrahim. Və bihi nəstəin, innəhu xeyru nasirin və mu'in və sallallahu ala səyyidina və nəbiyyina və alihi tahirin və lənətullah ala ədaih məcməin minəl-anil alikayumiddin nəhməduhu və nəstəinuh. Allah Teala inşallah kömək olsun hamımıza, bütün möminlərə, bütün insanlara və bu gecə siz buyurdunuz, İmam Sadiq əleyhissalamın şəhadət gecəsidir və Allah bu inşallah gündə də hamımıza əcr versin, ağanın dostlarından qərar versin bizi. İmam Sadiq əleyhissalamın İslamda əvəz olunmaz rolu olur. Bütün məzhəblər, bütün əqidələr hamısı hər sahədə İmam Sadiq əleyhissalama borcludular. Hətta başqa məzhəblərin başçıları İmam Sadiq əleyhissalamın ya birbaşa, ya vasitə ilə tələbələri olub. Lavləstənatan ləl-həkəl-o Numan ki, bəli, bu da varımızdır. Başqaları da vasitə ilə olub. Məsələn, məşhurdur ki, İmam Sadiq əleyhissalam 4000 nəfərə tədris eləyib, dərsləyib olaraq. Özdə tək dini sahə olmayıb. Bugün kimyaçılar da İmam Sadiq əleyhissalama borcludur. Başqa-başqa sahələrin alimləri borcludular və bütün elmləri İmam Baqir əleyhissalamın münövrəsini qoyduğu mədrəsənin davamını açıb İmam Sadiq əleyhissalam. İmam Baqir əleyhissalamda elə ləqəbi Baqirül Ulum idi, yəni elm qapılarını açan, elmi açan. Onda davamçısı İmam Sadiq əleyhissalam olub inşallah. Allah biz onun həqiqi dostlarından qərar versin. Amin inşallah. Söhbətimizdə keçən dəfə Hacı qalmışdıq. Biz deməli Hacı qalmışıq 3-cü hissə, 16-cı xütbənin 3-cü hissəsində. Burada keçən səfər əvvəlindən biraz oxuduq. İndi istəyirəm burada bu gecə bir məsələyə də aydınlıq gətirək. Burada indi inşallah mən oxuyum icazənizlə. İnşallah siz o barədə söhbət inşallah edərsiniz. Buyurur ki, Əl-yəminu və şimalu məzalləh. Deməli, yolun sağı və solu azğınlıqdır. Azğınlığa gətirib çıxardır. وَالطَّرِيقُ الْوُسْطَى هِيَ الْجَادَّةِ. Amma doğru yol orta yoldur. Yəni orta yol həmən o məqsədə çatdıran yoldur. Sonra ardınca buyurur ki, əbədi kitab, yəni Quran-ı Kərim və Peyğəmbərliyin nişanələri, yəni sünnəsi onu göstərir. Ki, bu orta yolu və həmən o insanı məqsədə çatdıran magistral yolu məhz Quran-ı Kərim və Həzrəti Peyğəmbərin sünnəsi onu göstərir. Bu doğru yoldan Allah Peyğəmbərinin yolu, sünnəsi əldə olunur və işlərin sonu ona doğru qayıdır. İstəyirəm, bax, bu hissə haqqında söhbət açaq bu gecə. Ümumiyyətlə, maraqlıdır ki, hər yerdə işlənir. Quran-ı Kərimin hər yerində işlənir. Əshab-ül Yəmin, Əshab-ül Şimal. Hətta sağ əhli, sol əhli. Məsələn, cənnət adətən biz deyirik ki, cənnət sağ əhlidir, cəhənnəmdə sol əhli. Və mən utiyə kitabəhə biyəminihi fəhuvə fi işətən raziyə. Və mən utiyə kitabəhə bişimali fə ummuhu haviyə. Kimin naməyə əmalı sağ əlinə verilsə, behişdə yaşayacaq. Sol əlinə verilsə, o cəhənnə ummuhu haviyə. Yəni, orada ana mənasınadır, olacağı yer mənasınadır ki, o cəhənnəm onun məskənidir. Hətta bu termin
İndiki müasir dönəmdə də sağçılar, Solçular var, bəli. Adətən iqtidarda olanlara sağçılar deyilir. Ya iqtidarda olanlara, yaxın olanlara məsələn sağçılar deyirlər, biraz uzaq olanlara solçular deyirlər, bəli. Ümumiyyətlə bu kimi terminlər deyəndə nə nəzərdə tutulur? Məsələn, adətən bizim başa düşdüyümüz məsələ budur ki, əsasən ifrat və təfrit məsələləri burada nəzərdə tutulur və orta yol da həmən o mötədil, ədalətli yol kimi deməli təqdim olunur ki, Qurani Kərimdə də Allah təala buyurur ki, Qazı bu məsələlərdə çoxunda deməli müqayisədə, ayələrdə müqayisə edəndə o məsələlərə işarə olunur. Məsələn, keçən dəfə ki biz dedi, şuğlə mənil cənnəti və nar əmamət ki dedi, orada Həzrət də 3 yerə böldü. Sain səriun nəca və talibun bətiun nəca, talibun bətiun rəca və müqəssirun finnari həva. Böldü ki, ciddi cəhd eləyənlər nicat tapacaqlar. Biraz tənbəllərin nicat tapmağına ümid var. Amma onlar ki, müqəssirlər cəhənnəmdədirlər. Ona uyğun bir dənə də ayə var burada. Mən o ayəni də oxuyum. Təqribən o çəkib. Buyurur, Sümmə əvrəsinəl kitabəlləzinə istəfəynə minə ibadinə. Biz o seçdiyimiz bəndələrə kitabımızı irs qoyduq da, yəni məqsəd budur ki, göndərdik. Fəminhum zalimun li nəfsi. Bu kitab gələn adamın, Peyğəmbərin özündən söhbət getmir. Ayənin əvvəldə var. O Peyğəmbərin ümmətindən söhbət gedir. Bunlardan bir dəstəsi var, zalimun li nəfsi. Özlərinə zülm eləyənlərdir. Və minhum muqtəsidun. Bir dəstəsi orta yol tutublar. Amma buradakı orta yolla bayaqki orta yol fərqlidir. Və minhum sabiqun bil xeyrat biiznillah. Biz dəstədə var ki, Allahın izni ilə bütün xeyrata sibqət eləyirlər. Yəni, bütün xeyratda birinci olurlar. O xeyratda birinci olmaq yeri gəlmişkən bu cəmiyyətimizdə lazımdır da. Məsələn, məndə 1 manat verirəm bir fəqirə, sən də 1 manat verirsən. Yəni, adətən kətlərdə, qəsəbələrdə olur, qədim çox idi. Bir büdcələri olardı, yığardılar, toy eləyənə, yas eləyənə, kömək eləyərdilər. Sonra da məsələn də indi imkanı olan qaytarmazdı. Bu xeyir işlərdə iqdam eləmək özü, o ki, necə əs-sabiqun laikəl müqərrəbun var, birinci gələnlər, sonra gələnlərlə fərqlidir. Burada da birinci iqdam eləyənlər sonradakılardan fərqlidir. Baxmayaraq ki, məbləğləri də eyni olsa. Çünki bunun da, bu da 1 manat verib, o da 1 manat verib. Bunun 1 manatı, o 1 manatı çəkib gətirib. O baxımdan. Burada da deyir, sabiqun bil xeyrat, demir, amilun bil xeyrat. Xeyrata əməl eləyənlər. Düzdür, xeyrata amillər də elə yerindədir, əməl eləyənlər yerindədir. Amma bu ki, deyir, sabiqun bil xeyrat, amilun bil xeyratdan üstündür. Mən də xeyr iş görürəm, sən də xeyr iş görürsən. Sən məndən qabağa görmüsən, mən sənin arducan gəlmişəm. Sənin işin mənim işimdən də üstündür. Hətta məbləğlərimiz bərabər də olsa. Hətta mümkündür, mənim məbləğim sənin məbləğindən nə olsun? Çox olsun. Amma ibtida eləyən sənsən. Birinci qabağa düşən sənsən. Sən bir dənə sünnət-i həsənənin yolunu qoymusan. Yaxşı bir qayda qanunu. Görsən, gedirsən bir dənə kəndə görürsən. Mən bir yerdə bir kəndə getmişdim. Orada dəvətsiz heç kimi dəvət eləmir. Əli Aleyhisselamın mövludu sizə yığışırlar. İmam Həsənin mövludu bizə yığışırlar. Həzrət Peyğəmbərin mövludu onlara yığışırlar. Şəhadət filan kəsdə. Dəvət yoxdur. Hamı bilir ki, bunu hansısa bir ağsaqqal, ağlı kəsən bir adam bu sünni həsənəni qərar verib. Cəmaat da ona uyğun, məsələn, hərəkət edirlər. Təbiidir ki, bu işlər nə qədər davam eləsə, onun da payı var orada. Burada da Allah Teala Quran-ı Kərimdə Fatir surəsi 32-ci ayədə deyir ki, və minhum sabiqun bil xeyrat biiznillah. Bir dəstə insanlar da var, Allahın izni ilə onlar xeyratda qabağa keçiblər. Əmələ gətirənlər çoxdur, amma bunlar nədir? Qabağa keçiblər. Bir dənə də ayə varımızdır, o da buyurur ki, Vaqia surəsinin 7-ci, 11-ci ayələrdir və kuntum əzvacən səlasə. Siz nə idiniz? 3 zümrəyə. 3 zümrəyə, 3 dəstəyə bölünürdünüz. Fəshabul məymənə. Məymənə, yəni sağ tərəf sahibləri, yəni mömin. Yaxşı mənadadır. Elə yəmin bəlkə də eyni sözdəndir, məymənə də həmin o mübarəkdir. Və minhum
Əshabul məymənə. Bir dəstə mübarək adamlardılar. Ma əshabul məymənə. Necə də gözəl. Necə də gözəldir. Sağ əhli olmaq. Bəyənilmiş iş sahibi olmaq. Adamın babası, 7-ci babası ölüb, hələ yaşayır. İmam Sadiq əleyhissalam buyurur, bir zaman gələcək, insanlar təişunə bi ihsanihim əksəru mimma təişu bi amarihim. Bir zaman gələcək, insanlar yaxşılıqları ilə ömürlərindən çox yaşayacaq. Ömür 70 il, bağlandı, bitdi. Amma bu 700 ildə ölüb. Hələ nədir? Yaşayır. Yaşamaq nədir? Cəmaatın içərisində olasan, cəmiyyətin içərisində olasan, yemək içməkdir, beşdədir. Adın çəkilə, ondan sonra məsləhət verəsən, insanların dərdinə dəyəsən, insanların, Allahın bəndələrinin xeyri işində çalışasan. Bu da bir dənə iş qoyub gedib. Özü burada yoxdur, amma bu işlərin hamısı bunun hesabına gedir. Təişunə əksər mimma təişu min amarihim və yəmutunə əksər mimma yəmutu bi acalihim. Və bir zamanın insanları əcəllərindən çox daha nələrin hesabına öləcəklər? Əməllərin hesabına öləcəklər. Günahların hesabına öləcəklər. Və yəmutunə bi zünubihim səhv eləmirəmsə. Əksər mimma yəmutu bi acalihim. Günahlarının, pis işlərinin vasitəsilə daha tez öləcəklər. Əcəllərindən. 80 il yaşayır, 50 yaşında ölüb. Neçə ildir? 80 yaşı var. Biri getdi bir vilayətə baxdı, gördü burada hamısı körpə-körpə ölüb. Laf elə qocasının nəmizə yaşı çox 12, 13, 14, 15. Qayıt dedi ki, ay qardaş, nə olmuşdu? Məsələn, tufan gəlib buna. Baxır, görür, tarixlər də fərqlidir. Biri məsələn 90-cı ildə ölüb, biri axı tufan gəlsə, qırsa bunları zəlzələ, gərək ili hamısı bir gün, 2 gün fərqli ola da. Elə illər boyu baxdı. Doğulub məsələn 1941-ci ildə məsələn 15 yaşında ölüb. Nə bilim 16 yaşında ölüb, 9 yaşında ölüb. Baxdı burada yekə kişilər də var, ağsaqqallar da var. Qardaş, bunun hikməti nədir? Bizim adətimizdir. Kim ibadətə, itaətə başlasa, başdaşını onu yazırıq. Başdaşını onu yazırıq. Deməli, bu 80 il yaşayır. Başdaşına yazıblar 15 il. Deməli, bu 65 il ölü olub. 65 yaşdan ki, Allahın yolunu tapıb başlayıb ibadət, itaət eləməyə, bunlar bunu ömür hesab eləyirlər. Yaxşı. İndi bu adam 80 il yaşayıb. Amma 40 il bundan qabaq ölüb. Niyə? 40 il bundan qabaq bunun xeyratından cəmaat məyus olub. Bunun yaxşılığından cəmaat məyus olub. Hədis də deyir də, 40 yaşına adam çata, yaxşılığı pisliyinə qələbə eləməyə, şeytan onun alnından öpür. Deyir ki, haza vəchun la yəflu. Bu o yüzdür ki, heç vaxt nə eləməyəcək? Qurtulmayacaq. Qurtulmayacaq, tapamayacaq. Qutardı 40 il adam yaşaya, bir dənə o qədim kişilər deyir də, üzünə salavat çəkməyə bir yaxşı işi olmaya, da ölmək necə olar? Əleyhissalam kəlamlarından da buyurur ki, leysə bi kulli həyyin həyyun və leysə kulli həyyin həyyən və leysə kullu meyyitin meyyitən. Hər elə canlı, həm hərəkət eləyən, o diri deyil. Hər qəbrə qoyulmuş da ölü deyil. Və minhum sabiqun bil xeyrat biiznillah. Bir dəstə insanlar var. Allahın icazəsi ilə, Allahın köməkliyi ilə, o da biiznillah bu mənaya deyir, Allah sənə icazə verir, mənə icazə vermir. Yox. Bu Allahdan köməklik istəyib, Allahdan icazə istəyib, Allahı böyük bilib. Biz bir iş görəndə ağsaqqalımıza demərik, ay məsələn, ata, ya baba, bu işi görmək istəyirəm, ay ağsaqqal, nə deyirsən? O da deyir, yaxşıdır, gör. Bu da elə izni təkvinidir, təşriidir. Allah buna deyir ki, bu yolda icazə verirəm, get hərəkət edir. Amma bu yola sənə icazə vermirəm. O baxımdandır biiznillah. Və Allah birini buraxsın, xeyir iş görməyə, o birisini qoymasın, o Allahın ədalətindən deyir. Bir dəstə də belədir. Və minhum mən... Hacı, üzr istəyirəm. Bir dənə məsələ mən bir yadıma düşdü. Sabiqun bil xeyrat.
Həzrəti Əmirül-Möminin əleyhissalamın İslamı ilk qəbul eləməsi. Bəli. Bu biz adətən hədislərimizdə də görürük ki, bu çox həddindən artıq təriflənir də. Bəli. Məsələn, biz necə müqayisə eləyə bilərik? Biz məsələn, mən doğulmuşam 83-cü ildə, 1983-cü ildə mən ilk eşitmişəm və ilk olaraq bu işi görmüşəm. İndi məndən sonra doğulanlar təbii ki, məndən sonra o işi görüb, eşidər, qəbul eləyər də. Burada fəzilət yoxdur. Yəni, belə baxanda da mən tez doğulmuşam, tez eşitmişəm. Amma nəyə görə Həzrəti Əmirül-Möminin əleyhissalamın ilk İslamı qəbul etməsi bu qədər təriflənir? Orada mənim yadıma Ayətullah Cavad Amilinin bir sözü düşdü. Deyir ki, həmən sabiqun bil xeyrat ki, Allah Quranda buyurur, xeyir işdə, yarışda qələbə qazanıblar. Bu elə bir şəraitdə idi ki... Bəli, şəraitindən asılıdır. Elə bir şəraitdə idi ki, hamı qorxur, heç kəs cürət eləyib qabağa keçə bilmir. Hələ acı üzr istəyirəm. Elə bir vəziyyətdə görürsən ki, Həzrəti Əmirül-Mömindir ki, hələ qorxu olmasa da, baxın bir dənə məsələ çıxıb cəmiyyətdə ortalığa. Heç nə qorxusu var, nə heç nə yoxdur. Biz bilirik də bu cəmiyyətin reaksiyasını. Elədir. Birdən gedərəm, cəmaət mənə nə deyər? Bu özü də bir dənə məsələdir. Psixoloji təsir var. Təsir var burada. Xədicə xanımın ona görə İslamı birinci qəbul etməsi dəyərlidir. Həzrət Əmirül-Möminin əleyhissalamı dəyərlidir. O əsas şəraitdəndir. Baxın, bir zaman Həzrəti İbrahim tək idi. İndi bir nəfər gəldi, qoşuldu ona. Həzrəti İbrahimin başında 100 nəfər yığışandan da sonra bir nəfər gəldi, qoşuldu. Təbiidir ki, bu fərqlidir. Baxın, sizin bir dənə ayə mənim yadıma düşdü, siz danışa acı, sizin elə sözünüzə qüvvədir. Ayədə fələqtəhəməl əqəbə. Yadınızdadır da ayə. Bu aşırımı keçə bilmədilər. Və ma'ədrakəməl əqəbə filan bəs məkan gəlir, deyir ki, orada fi yevmin əv it'amun fi yevmin ziməsxəbə. Görürsünüz, orada qeyd verir. Çətin gürdə itham eləmək. İndi nə var? Gedək, xaladenin işte 4 cürə boyat yemək var. Hansını istəyirsən qızdırsınlar, qoyaq qabağımıza yeyək. Yaxşı? Görürsən, ayədə qeydi verir. Yəni, itham eləmək Allahın sifətlərindəndir. Səxavətdir, Allahın sifətlərindəndir. Onun içərisində səxavət də var. Allah o işi bəyənir. Allahın bəndəsinə kömək eləyirsən. Allahın bəndəsini aclıqdan qutarırsan. Amma bir var, bəndə çıxıb kəndin içərisinə, deyək, mənə bitkə kim çörək verər? Bütün qapılar açılır. O deyir bizə gəl, bu deyir bizə gəl. Və yaxud, əslində heç fəqir çıxıb demir. Elə hamı bilir bu fəqirdir. Qədim bizim kətlərdə adət idi. Mənim özüm də görmüşəm, elə öz kəndimizdə başqa elə bu Azərbaycanın bütün kətlərində adət idi. Camaat qurban kəsirdi, birincisindən fəqirin payını götürürdülər, göndərirdilər. Hələ bizdə evə gəlməyib, fəqirin qazanında bişir. Yaxşı? Bir var indi, məsələn, fəqir hələ gəlməmiş, fəqirliyin bildirməmiş, camaat onu gizlində payını göndərirdi. Hətta uşaq da çox bilmirdi. Onu da qəsdən eləyirdilər. Birinin qulağına pıçıldayırdılar ki, cavabını apar ver filan kəskilə. Qoy burada uşaq bilməsin ki, bu şey filan kəskilə gedir. Onları fəqir kimi tanımasınlar. Sabah çöldə uşağının sözü çıxanda deməsin, ətüzü biz göndərmişdik. Bizim ağsaqqallarımızın oxumamış mədəniyyətləri var idi. Məktəb görməmiş bir dənə onlarda mədəniyyət var idi. Etika bilirdilər. Əxlaq normaları o qədər yüksək idi, ona əməl edirdilər. Yaxşı? İndi fəqirə bu olar. Amma bir vaxtdır, fəqir çıxıb küçədə qışqırsa da bitkitə gətirib ona çörək verə bilmirlər. Ona görə deyir ki, o ithamun fiyyumun ziməsxəbə qıtlıq illərində taam vermək. Onun fəziləti. Onun fəziləti fərqlidir. Ona görə də belə deyək də, bu baxımdan baxsaq, Əs-sabiqun, əs-sabiqan, ülaikəl müqərrabun ki, Əli əleyhissalam, xanım Xədicə, bunlar qıtlıq illərində, mənəviyyatın qıtlıq ilində, cəhalətin hökm sürən ünvanında. Bir dənə Peyğəmbərə salam vermək, Məkkənin qayalarının altında qalmaq mənasını idi. Ona görə Quran buyurur, hicrətdən qabaq
yaxşılıq etməyə, cihad etməyə falan. Bəli. Bu üzr istəyirəm. Fəthidəndir qabaq daha üstün idi. Üstün idi. Fəthdən sonra bəli də mövzu başqa cür idi. Məsələn, Bədr müharibəsinin barəsində biz danışdıq, İslamın birinci cihadı idi. 100 il keçmişdi. Bədr müharibəsində iştirak edən kişilərin nəvələri deyirdi ki, nəhnu minəl bədriyyin. Biz Bədr əhliyik. Amma məsələn, heç o biri müharibə, nəsən o biri müharibə, Mövtə müharibəsindən biz onu deyən yox idi. O Bədr həssasdır. O əs-sabiqun, ülaikəl müqərrəbun da o mövzudandır. O baxımdan onun üstünlüyü var. Dediyimiz kimi də bir var, biri çıxır küçəyə ona hərə bir dənə paltar verir geyməyə. Biri də var ki, heç adamın özünün paltarı yoxdur, çıxardır əynindəkin verir. Mən məsələn görürük, sosial şəbəkələrdə hətta da paylaşırlar. Bəzilərin onlar acı, yeri gəlmişkən deyək də, indi söhbət edirik burada səmimanə, dərdləşirik. Bəzən sosial şəbəkədə biz şeylərə rast gəlirik. Görsən, biri keçə bilmir, biri gəldi dalına götürdü, onu keçdi. Maşını saxladı, sudan keçirdi. Görsən, məsələn, mən görmüşəm, polis maşını saxlayıb, aparıb uşağı dükana 2 dənə ayaqqabı alıb verib ona. Ya başqa misallardan çoxdur. Bunu, məsələn, bəzisi təbiidir. Bunu başqa orada olan kameralardan götürüb çıxardıb paylaşırlar. Bəzisi indi qurur, qoşur, çəkir. Niyyəti nədir? Xeyirdir inşallah. Amma o təbiisi nədir? Başqadır. O tamam başqa cürədir. Bu elə rast gəlir, görür bu ayağı yalındır, məsələn, ürəyi yanır, götürür, aparır, alır, gətirir. Heç çəkmək də fikri yoxdur, heç xəbəri də yoxdur. Buna deyirlər ki, sosial şəbəkələrdə paylaşırlar səni. Hələ ürəyi dişdirir, görürsən, ay Allah, nəyi paylaşırlar, nə pis hərəkət eləmişəm, məsələn, deyirlər belə. Yaxşı, indi baxın, bir var, mən görürəm, fəqir gedir. Saxlayıram, məsələn, maşınımı. Bir dənə olur da adətən biz maşında biraz qış üçün ya yay olanda biraz yaş üçün əlavə paltar olur da görürsən. Məsələn də bir dənə rahat paltar, ya məclisə geyməyə paltar. Məsələn çıxardırsan oradan bir dənə kurtka verirsən geyir, bir dənə ayaqqabı verirsən geyir məsələn, bir dənə köynək verirsən geyir. Yaxşı? Yaxşı işdir, Allah bəyənan işdir, əladır. Qiyamətdə Allah səni elə geyinzirəcək ki, cəhənnəmin odu sənə təsir eləməz. Yaxşı? Bir də var adam əynindəyin çıxardır verir. Əynindəyin çıxardır verir. Biz bir dəfə, o ayrı cürədə lən tanalul birrə hətta tunfiqu mimma tuhibbun nöşdəyir. Sevdiyinizdən verəsiniz. Sevdiyinizdən biri də budur ki, olanınızdan verəsiniz. Ayə ki deyir İnsan surəsində görürsünüz acı, siz məndən daha yaxşı bu Qurana varidsiniz. Orada nə deyir? Yut'imunət təamə əla hubbi. Bax, burada deyir, lən tanalul birrə hətta tunfiqu mimma tuhibbun. Sevdiklərinizdən versiniz, o məqama çatacaqsınız. Allah orada da deyir ki, artığından vermədi, ha? Əla hubbi. Əla hubbi. Yəni, o qədər ehtiyaclıydılar. Məsələn, orada hub, Həzrəti Əlinin yeməyə məhəbbəti olmazdı ki. Xanım Zəhranın yeməyə məhəbbəti olmazdı. Orada hub, məhəbbət mənasına deyil, ehtiyac mənası. Yəni, o dərəcədə bunlarda, məsələn, adam da yeməkdən ötürü, məsələn, belə də məhədəsi deşilirdi. Görsən, o verməklə, bu vermək bir-birindən nədir? Fərqlidir. O ülaikəl müqərrabun da o baxımdan. Və kuntum əzvacən sələsə fə əshabul məymənə mə əshabul məymənə və əshabul məşəmə mə əshabul məşəmə. Bu solçular. Və sabiqun ülaikəl müqərrabun. Əshabul məymənənin də barəsində nədir? Saadətdir. Bəli. Özdə necə saadət? O məşəmənin barəsində şəqavətdir, bədbəxtçilikdir. Bunun içərisindən bədbəxtçiliklə xoşbəxtçilik, baxın, o indi 3 dənə yol ki gəlib işarə eləyəcək ya. Əl-yəmini və şimalı məzəllə və təriqul vüsta hiyyət təqva. Hiyyət caddə. Hiyyət caddə. Bəzi yerdə, indi bir yerdə var, gəlib hiyyət təqva da deyəcək. Orada biraz o bölüm fərqlidir buradan. Orada deyir, sağla sol məzəllətdir, düz yol orta yoldur. Yaxşı. Amma burada bir dənə sağ yol var. Əshab-ı Yəmin var, bir dənə Əshab-ı Şimal var. Saadətdilər, bədbəxtlər. Amma
saadətlilərin içərisindən 3-cü qolu çıxardıb. Saadətlilərin içərisindən. Bax, deyir, fəshabul məymənə, sonra deyir, və əshabul məşəmə, ondan sonra deyir, və sabiqunə sabiqun, ülaikəl müqə. Əs-sabiqunə sabiqun, məyməni ilə məşəmənin arasından çıxmadı. Bəli, bədbəxtlərlə xoşbəxtin arasından çıxmadı. Əslən, sabiqunlar bədbəxtlərə qarışa bilməz ki. Sabiqun məymənənin içərisindən çıxdı. Yaxşı, o dərəcəyə gəldi, çıxdı. Görürsünüz, deyir ki, Bəqərə surəsində nə deyir? Əlləzinə yu'minunə bil-qeyb və yuqumiyunəs-salat və mimma rəzaqnahum yunfiqun və əlləzinə yu'minunə bimə unzilə ileyk və ma unzilə min qəblik və bil-axirətuhum yuqinun ülaikə əlahudən min Rəbbihim və ülaikə humul müflihun. Gör, nə qədər sayır? Namazı sayır, orucu sayır, ibadəti sayır, qiyamətə iman gətirməyi sayır, qeybə iman gətirməyi sayır, o keçmiş peyğəmbərlərə iman gətirməyi sayır. Ondan sonra varından infaq eləməyi sayır. Bunların hamısı üstə çıxandan sonra deyir ki, ülaikəhum əlahudən min Rəbbihim və ülaikəhumul müflihun. Bax, müqərrəblər də burada əshab-ı yəminin içərisindən gəlir, çıxır. Yəni, Allaha daha yaxın. Daha yaxın, bəli. Müqərrəb mələklərin sifətləridir də Quran-ı Kərimdə. Özü xüsusi olaraq mələklər barəsində gəlib, bir də Həzrəti İsa barəsində gəlib. Bəli. Müqərrəb. Minəl müqərrəbin. Bəli. Həzrəti İsa barəsində. Amma bu ayədə həmən bu yaxşılıq edən, hansı ki, onlar qabağa düşüblər, yol qoyublar, yaxşı adət qoyublar, ərkan qoyublar, ədəb qoyublar. Onlar da müqərrəbdir. Bir də mövzu da burada nədir? Mələkin müqərrəbliyi ilə insanın müqərrəbliyində də fərq var. Mələk təkvini müqərrəbdir bir növ. Mələki Allah yaradıb oturdub burada. Genetikdir, hə. Məsələn, Ayətullah Cavad Amini, Allah salamat eləsin, deyir, mələk niyə zikirdən dayanmır? Bu niyə yorulmur? Qəşəng bir dənə sadə misal deyir. Deyir, insan nə vaxt nəfəs almaqdan yorular? İnsan hər şeydən yorulur. Nəfəs almaqdan yorulmur. Mələk də niyə zikirdən yorulmur? O insanın nəfəsi mislindədir onun zikri. Allah oturdub onu belə. Düzdür, mələklərin də arasında fərq var. Müqərrəb mələklər var, qeyri-müqərrəb mələklər var. O qeyri-müqərrəblər də əstəğfurullah, elə onlar da yerindədir. Amma müqərrəblər daha vəzifələri böyükdür. Amma o daha vəzifəsi böyük olan müqərrəb kimə xidmət edir? Onlardan biri Cənab Cəbrəil deyirdi. Kimin xidmətinə gəlirdi? İnsanın. Biri məsələn fərz edir ki, Əzraildir. Kimin xidmətinə gəlir? Bizi Əzraildən qorxuruq, niyə bizi öldürür ona görə? Amma can verəndə insanlar Əzrailin çoxu dədəsinə rəhmət oxuyur. Nə yaxşı məni qutardın buradan. Allah deyir, mən heç yerdə tərəddüd eləmirəm, bir dənə mömini öldürəndə tərəddüd eləyirəm. Bu ölümdən qorxur, mən də onun bu dünyada qalmağını layiq bilmirəm. Yəni, dünyanı ona layiq bilmirəm. Biraz səbr eləyirəm ki, bu özü başa düşsün, özü ölümü istəsin, ondan sonra götürüm aparım. Bunlar hamısı insanın xidmətindədir və təbiidir ki, bir var avtomatik, ondan təkvini formada müqərrəb olasan, hazır mələk yaranıb göy aləmində, ərşidə. Nə probkaya düşür, nə svetofora düşür, nə aclıq çəkir, nə susuzluq çəkir, nə radara düşür, nə hirsləndirən var, nə marşruta minmir, ondan sonra nə əkin əkmir, nə biçin əkmir. Oturub orada yemək içmək də öz ağzındadır. Biz gərək gedək, qazanaq, şumlayaq, biçək, əkək, sonra qoyaq bitki ağzımıza. Onun ruzusu, qidası ağzındadır. Subhanallah, subhanallah, mədəsi dolur. Elədir. Nə var eləncə, məsələn, belə bəndəçilik eləməyə. Amma insan nə olur? Ləqəd xələqnəl insanı fi kəbəd. Allah deyir, insanı çətinliyin içərisində yaratmışıq. Yəni, bir baxımdan baxanda insan ana bətnində bir çətinlik, sıxıntıda, körpəlikdə bir sıxıntısı, böyüyəndən sonra bir sıxıntısı, hədi təklifə də gəlməmişdən qabaq şeytan oturub. Aməl, gedə hələ bunun, məsələn, 10 gün qalıb həddi buluğa çatmağına. Bu, indidən gəlib oturub. Gözləyir, həddi təklif olan kimi neynəsin? Bir dənə şey çıxarsın qabağına. Bir dənə bunu allatmaq istəsin. Allah rəhmət eləsin, Məşəd Səmədi deyirmiş, 2 rəkət namaz qılan kimi 6 ay aclıqla imtihan olursan. Yaxşı, bu da şeytanla üzbəüz olmaq. Baxın,
futbol komandalarına baxın. Görürsən biri getdi, birine 10 dənə top vurdu, çıxdı, gəldi. Amma gəlib biri ilə dirəşib 109-cu dəqiqədə hələ heç nə eləyə bilmir. Niyə? O birisi zəif komanda idi. Bu amma güclü komandadır. İnsanın rəqibi zəif deyil. Mənəvi rəqibi zəif deyil. Ələm əhəd iləykum ya bəni Adəm Allah tə'budu şeytan. Allah Quran-ı Kərimdə deyir ki, mən sizinlə əhd eləmişdim, sizə tapşırmışdım. Sizə demişdim, şeytana ibadət eləməyin. İnnəhu ləkum əduvvun mubin. Gör, elə bir düşməndir ki, Allah neçə yerdə bizə tapşırıq verir, qulağımıza deyir, aşkar deyir, üzümüzə deyir, peyğəmbərlər deyir ki, şeytan siz üçün aşkar düşməndir. Bax, insan bu çətinliklərin içindən keçməlidir. Şeytanla mübarizə eləməlidir. Nəfsi ilə mübarizə eləməlidir. Onun tamahını saxlamalıdır, gözün saxlamalıdır, qulağın saxlamalıdır. Fikrin ən tez vəziyyətdə adamı cəhənnəmə atan fikirdir. Ağzı açasan, bir dənə söz danışasan, birdən sözü kəsməsələr, filan, bəsməkan, imkan olsa birinin qeybətini eləyərsən, gedərsən cəhənnəmə, amma zehnində qeybət eləsən, getdin. Heç bilmirlər ağzən kimin, məsələn, barəsində pis fikirləşdin. Bunların hamısı ilə mübarizə eləyib, müqərrəb olmaq başqa bir şeydir. Ona görə də yəqin ki, o hədis yadınızdadır. Həzrəti Rəsulullah deyir ki, Allah mələki yaratdı, əql verdi, şəhvət vermədi. İnsanı yaratdı, əql də verdi, şəhvət də verdi. Heyvanı yaratdı, şəhvət verdi, əql vermədi. Mələk oldu bir, insan oldu ortada, elə yollara bölürük də. Heyvan da oldu axırda. İndi bu insan ya mələk olur, ya heyvan. Yox. Ya mələkdən artıq olur, ya da heyvandan aşağı olur. Niyə? Çünki bunun ağlı bir mələk kimi deyil. Mübarizi, müqabili, rəqibi olmasın. Bunun ağlı şəhvətinə qələbə eləyib, mübarizə ilə gedir, keçir mələkdən o yana. Amma bunun şəhvəti ağlına qələbə eləsə, heyvandan aşağı. Heyvandan da aşağı düşür. Niyə? Çünki bu ağlı var idi axı. Bu düşmənin müqabilində özü müdafiə eləyə bilərdi bu. Özdə hamı bilir ki, ağıl şəhvətdən güclüdür. Və məsələn, belə deyək də, bir dənə idimandan səhərdən misal vururuq. Məsələn, məşqçi öz o yetirməsin, çıxardır ona hədd qoyur. Bundan artıq vuruşmayacaqsan. O uduzsa günahı məşqçinin də boynuna gəlir. Çünki bundan artıq müəllimi buna icazə verməyib. Amma ağıl ki bizim müəllimimizdir, orada Allah ona sərhəd qoymayıb ki, sən bundan artıq şəhvət və qarşı mübarizə eləyənməzsən. Allah tam ixtiyar sahibi qoyub, özə deyib ki, nəyin var? Şəhvətin əleyhinə vuruş. Və biz də təbiətən bilirik, həqiqətən həm rivayətlə, həm hədislə, həm elə özümüzün dərrakəmizlə bizim əqlimiz şəhvətimizdən çox-çox güclüdür. Elə deyil. Və təbiətən də belə olmalıdır və illa həkimin həkimliyinə işgal gələr, ədalətinə işgal gələr. Güclüdür bu. Yaxşı, şəhvət zəifdir. İlla ki, biz özümüz əqlimizə hədd qoyuruq, əqlimizi alladırıq, əqlimizi zəiflədirik, şəhvət gəlir ona üstünlük gelir. Təbiidir ki, o nə olmalıdır? Heyvandan da pis olmalıdır. Hacı deyəsən, Nəhcül Bəlağadan danışa bilmədik. Əl-Yəmini və Şimali məzəllə. Ətrafından danışdıq. Deyir, o həm sağ tərəf, bu başqa mövzudur. Bu başqa mövzudur da, yəni siz əvvəldə ona işarə elədiniz. Yəni İslamda o ayədə də ki var, ümməti vusta, orta ümmət. Allah orada ümmətlərə nisbət bölür. İfrat eləyənlər, təfrit eləyənlər, amma müqtəsid. İqtisad sözü var ha, iqtisad da orta yoldur da. Məsələn, iqtisadçı. Sovet hökumətinin vaxtında kolxozların, idarələrin iqtisadçısı var. İndi də adı başqadır, da var onlarda. Onlar neyinir? Ancaq o təmsil elədiyi qurumun ziyanın nə bu biri tərəfdən, nə də o biri tərəfdən qoymur. Yəni, nə ifrat eləsin, nə təfrit eləsin. Qoymur. Orta yolla geçsin. Biri divarın üstüne gedirdi, çox bərdən gedirdi. Bir də yerdən ona məsləhət verdi. Dedi ki, biraz o əndən ged, yıxılarsan.
O qədər o ənə getdi, o ənlə yıxıldı. Bəlkə də bəri yıxılsaydı, bu da biraz kömək eləyərdi, ha. Ona düz getmək lazımdır. Ümmətlərin bəzisi ifrat elədi, bəzisi təfrit elədi. Bəzisi gəldi Allahın Peyğəmbərinə Allah dedi, bəzisi Allahın Peyğəmbərinə kafir dedi, zəlalətə düşmüş dedi. Yaxşı, amma orta ümmət nə elədi? Və bütün məsələlərində hamısında o cürə. Ona görə Əli əleyhissalam da burada deyir ki, hansı baxımla baxırsan, sağ, sol bizim yol. Quranda la şərqiyyə və la qərbiyyə ayəsi də var da. Nə şərq, nə qərb. Bu deyirlər, nə sağ, nə sol. Orta bir yol. Zeytun ağacı kimi. Bəli, zeytun ağacı kimi. Zeytun ağacı kimi bilirsiniz niyə deyir acı? Hədisdə mən özüm görmüşəm. Zeytun ağacın deyir, bağızın ortasında əkin. Zeytun ağacı bağızın ortasında əkin. O bağıza bərəkət verər. Yeri gəlmişkən, mətbəxinizdə həmişə zeytun yağı olsun. Süfröz bərəkətli olar. Yaxşı? Hə. O cürə bir dənə orta yoldur, yəni nə ifrat eləməyin, nə təfrit eləməyin. Həzrəti Peyğəmbərin vəsiyyətlərində var ha, Peyğəmbər Əhl-i Beytin eləyəndə, vəsiyyət eləyəndə. Quranla Əhl-i Beyti vəsiyyət eləyir, ondan sonra deyir ki, Əhl-i Beytin barəsinə təzədən qayıdır Həzrət. Deyir ki, nə onlardan qabağa keçməyin, nə də onlardan geri qalmayın. Həlak olarsınız. Həlak olar. Qabağa da keçsiniz. Həlak olacaqsınız, geridə də qalsınız, həlak olacaqsınız. Neyin? Onlarla. Acı müsəlli deyirik ha. Bax, məsələn, pişi namaz durub. Biz pişi namazdan qabağa keçsək, namazımız batildir. Pişi namazdan da çox geridə qalsaq, namazımız batildir. Müsəlli sözünün İslamda at çappa, ox atma bəhsi var da bizim fiqhimizdə, özünüz də oxumusunuz. Müsəlli ikinci ata deyir. Müsəlli ikinci ata deyir. Ki, özdə orada oyunun qaydası budur ki, yəni ikinci yeri o at tutur ki, o atın boynu birinci atın qabaq çiyinləri ilə bərabər olsun. Müsəlli, ona deyir müsəlli. Yaxşı? O da deyir ki, namaz qılan da gərək nə olsun? Da adamın dizlərindən qabağa keçməsin pişi namazın. Elə qalsın. Əgər ondan qabağa keçsiniz, namazınız batildir. 1 metrədə dalda dursuz, yenə namazınız batildir. O, atanın ədəblərində də var. Övladın ata qarşısındakı ədəblərinin biri budur ki, ondan qabağa keçməsin, qabaqda yeriməsin. Bu bir çox da dala qalmasın ki, ata yəni dönüb baxmasın da, yəni biraz yaxın. Yəni həm də dönüb baxan arxada çox qalanda acı bir var, məsələn, ata dönür, baxır, əziyyət çəkir. Bu bir baxımlandır. Onun başqa bir üzr istəyir, amma belə əlavə kimi deyil. Onun bir başqa baxımı da var. Ata, övlad atanın yanında olmalıdır. Bu gəlir 10 metrə dalda. Cəmiyyət, baxın, əxlaq cəmiyyəti islah eləyir də. Və əxlaq normaları riayət olunmayanda cəmiyyətdə çox problemlər çıxır. İndi siz təsəvvür edin, bu ata gedir, 50 metrə övlad ardıcan gedir. Özdə cəmiyyətimiz də elə bir cəmiyyətdir. Deməyəcəklər ata özü deyib, deməyəcəklər uşağı yorulub. Küsüblər ona görə atası məcbur aparır, ona görə daldan gedir. Uzaqdan gedir. Yəni, övladın o qədər də geri qalmaq haqqı yoxdur ki, fikirləşsin cəmiyyətə, belə təşvişə salsın ki, niyə bu qədər atasının ardıcan gedir? Elə atası da saatda 5 ilə gedir, bu da saatda 5 ilə gedir. Bu qədər məsafəni niyə saxlayıb? Nəsə deməli burada var. Həzrəti Rəsulullah da deyir ki, nə onlardan geri qalmayın, nə qabağa keçməyin. Qabağa keçsiniz, gedəcəksiniz, azacaqsınız. Çünki qabaqda nə var siz görmürsünüz, bunlar görür. Və ümumiyyətlə, onlardan qabağa keçmək haqqınız yoxdur. Ya eyyuhəl-ləzina amənu, la tərfəu əsfatəkum fəvqə sotin nəbi. Allah Quranda Peyğəmbər tuqaddimu beyni yedə Rəsulullah, bəli. Peyğəmbərdən qabağa da keçməyin heç, Peyğəmbərin yanında səsizi də bərddən çıxartmayın. Peyğəmbərin yanında sənin səsi və hətta məsələn, əstağfurullah, o ayə şey olmasına, elə bu ayə olsaydı, o ayəni də kamillik izah edirdi. Yəni, məsələn, biri deyir ki, Quran deyir ki, Peyğəmbərin səsindən səsimizi qaldırmayaq. Heç fərz eləyək ki, o Peyğəmbərdən qabağa keçmək ayəsi yoxdur. İndi mən soruşuram ki, acı, bu ki, ayə deyir, səsinizi Peyğəmbərin səsindən yuxarı qaldırmayın. Biz Peyğəmbərdən qabağa keçə bilərik. Adamlar deyirlər ki, ağılın olsun da, əgər səsi qaldırmağa icazə vermirsə, deməli, qabağa keçmək qəti qadağandır.
Allah Peyğəmbərin səsindən artıq səs qaldırmağa icazə verməyəndə bizə, biz necə ondan qabağa keçə bilərik? Bu özü bir məsələdir, Allah icazə vermir. İkinci məsələ budur ki, bax dediyim kimi gedirik, görmürük qabaqda nə var, gedib düşəcək uçuruma və necə də düşdülər. Geridə də qalanda ki, səni kimsə oğurlayacaq da daldan. Kimsə oğurlayacaq. Şeytan səni oğurlayacaq. Özü də gözləyir. Bir balaca araya girə bilsin. Biz fürsət tələb deyirik. Biz çox fürsətlər itirmişik. Yazan vaxtımız da tamam olur. Çox fürsətlər itirmişik, amma şeytan elə deyir. Düşmən elə deyil. Şeytan elə bir zərrə qədər. Elə görür ki, məsələn, filan kəs Hacı Samirə salam verdi. Hacı Samir narahatdır, Allah eləməmişkən. Məsələn də qızdırması var belə filan, Allah eləməmişkən. Biraz ağır cavab verdi, gəlir ortalığa. O niyə qaş-qabağına sənə cavab verdi? O niyə telefonu tez söndürdü sənin üzvə? Niyə sənə belə baxdı? Niyə ayağa durmadı sən gələndə? O da xəbəri olmayıb, durmayıb da. Xəbəri olmayıb, durmayıb. Elə deyil, görməyib. Yaxşı, o fürsətdən istifadə edir, şeytan başlayır şərri və şeytan sifət. Əslində şeytanla keçinmək olur, şeytan sifətlə keçinmək olur. Həqiqətən şeytanla keçinmək olur. Şeytan, bizim bir molla dostumuz vardı, Allah salamat eləsin, yəqin ki yaşayır. Deyirdi, şeytan Allahın qapısının itidir. Heç vaxt it sahibinin dostuna hürmür. Niyə? O qədər gəlir, gedir o qapıya, dostu. İt onu bu evin əhlindən hesab edir. Ona görə ona hürmür. Özcə gələndə hürür. Şeytan da baxır, görür. Məsələn, Həsənqulu ki, Allahın qapısındadır. Bir dəfə, iki dəfə, üç dəfə bunu buradan qatıb, o əl çəkir, ondan çıxır, gedir. Məyus olur onun. Hə, arada bir gələcək. Amma yenə məyus olacaq. Yenə də məyus olacaq. İmam Zaman, Əccəlallah Teala fərəcən bir sözü var, deyir, Ərğəmu ənfəş şeytan. Şeytanın bırnın vurun, sındırın. Namazlarınızdan, oruclarınızdan, ibadətlərinizdən, filandan vəsməkənlər. Biz hələ namazımız da o cür olmasa, biz şeytanın burnun elə günah eləməməyimizlə sındır. Yəni, şeytanın ən böyük yaralı yeri bizim günah eləməməyimizdir. Hacı, təəssüflər mən qoymadım sizi danışmağa, özür hesab edir. Əstəğfurullah, Hacı. Sizin yanınızda mən nə danışa bilərəm ki? Allah razı olsun sizdən. Çox gözəl feyz apardıq sözün əsl mənasında. Allah kömək olsun. Bu qədər hamınızı Allaha tapşırıram. Allaha əmanət olun inşallah.